Salam hörmətli kanal izləyicilərimiz. Bu gün biz Xırdalan şəhərində çox ucuz qiymətə 2 otaqlı təmirli və əşyalı bir mənzil təqdim edirik. 2 otaq, mətbəx, hamam tualetdən ibarətdir. Bu gördüyünüz otağın biriydi. Burada balaca bir yataq otağı. Döşəməsi laminatdır. Hamam tualeti işlək vəziyyətdə, kombisi işlək vəziyyətdə. Və burada balaca bir mətbəxtdir. Qiyməti, son qiyməti 21 min manatdır, kupçalıdır, bütün kommunalları var. Ətraflı məlumat almaq üçün 055 070 375 25 sayılı telefonla əlaqə saxlaya bilərsiniz. Satışa yeni çıxan evləri izləmək üçün kanalımıza abunə olmaq və bildirişləri açmağı unutmayın. Sağ olun.